Salam, hər vaxtınız xeyir olsun. Bildiyimiz kimi ötən gündən başlayaraq ölkə ərazisində hava şəraiti qeyri-sabit olub. Əsasən də bölgələrdə şimşək çaxıb, leysan xarakterli yağışlar yağıb. Ümumiyyətlə isə bu cür hava şəraiti nə vaxta kimi davam edəcək? Bununla bağlı bizə ətraflı məlumatı Gülşad Məmmədova verəcək. Buyurun. Salam, hər vaxtınız xeyir olsun. Bəli, çox doğru qeyd edirsiniz. Artıq bir neçə gündür ölkə ərazisində qeyri-sabit yağıntılı hava şəraiti müşahidə olunur. Şimal-qərbdən hərəkət edən soyuq hava kütlələrinin ölkə ərazisində daxil olması nəticəsində hava şəraiti yağıntılı olub, bəzi də şimşək çaxıb, arabi leysan xarakterli yağış yağıb. Və ayrı-ayrı bölgələrdə əsasən də Qazax, Gəncə, Balakənd, Şəki, Mərkəzi Aran, Quba, Qusar bölgələrində yağıntılar intensiv və güclü olub. Və düşən yağıntının miqdarı bəzi rayonlarda 21-35 mm-də qeydə alınmışdır ki, bu da aylıq normanın 55-95%-ini təşkil edir. Və yağan leysan yağışlar nəticəsində bəzi dağ çaylarında sululuq artmış və çaylardan sel keçmişdi. Şimal qərb küləyi bəzi bölgələrdə, misal üçün qeyd etdiyimiz kimi Gəncə, Goranboy, Mərkəz Aran rayonunun Göyçə rayonunda da şimal qərb küləyi maksimal sürəti 25-28 metr saniyədə güclənib. Bakıda və Abşeron yarımadasında isə külək 22 metr saniyəyə çatıb. Və dünən ayın 18-də günorta saatlarında Ağdam rayonunun Çəmənli və Sacalı kəndlərinə, necə də Qubadlı rayonuna dolu düşüb. Və belə hava şəraiti yaxın günlər ərzində də davam edəcək. İyunun 22-sində ilkin məlumata əsasən yağıntılı, qeyri-sabit hava şəraiti davam edəcək. Bəzi yerdə leysan xarakterli yağış yağacaq. Əsasən Qazax, Gəncə, Balakən, Şəki, Quba, Qusar, Mərkəzi Aran, Qarabağ və Şərqi Zəngəzur bölgəsində yağıntıların intensiv və güclü olacağı da ehtimal olunur. Və bununla əlaqədar bəzi çaylarda sululuq artacaq. Ümumiyyətlə qeyd etmək lazımdır ki, hava şəraitinin hər hansı bir dəyişiklik artıq biz gözləyənlərsə, bu zaman xəbərdarlıqlar hazırlanır və əhaliyə bu məlumatlar çatdırılır. Və güclü küləkli hava şəraitində hündür mərtəbəli binaları, təhlükə yarada biləcək obyektlərin qarşısında durmaq məsləhət görülmür. Qeyd etdiyimiz kimi, sululuq devridir, yağan yağıntılar əlaqədar çaylarda sululuq artır və bu zaman bəzi çaylardan sel keçir və bu zaman əhalinin çayların özəsindən kənarda durmağa məsləhət görülür. Çox sağ olun, ətraflı məlumata görə bizim bu sahədə çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizlədir.